Salam dəyərli izləyicilərimiz, bu gün sizləri Masazır qəsəbəsinin girişində əsas yola yaxın bir məsafədə yerləşən 2 mərtəbəli 4 otaqlı həyət evindən salamlayırıq. Evimizin sənədi kupçadır, 86 min manata təklif olunur, real müştəriyə qiymətdə razılıq olacaq. Tam yaşayışlı ərazidə yerləşir, küçəsi enlidir, mərkəzləşdirilmiş kanalizasiya sistemidir, qaz, su, işıq daimidir. Həyətinə avtomobil rahatlıqla yerləşir, əlavə yeri qalır. Evin fundamenti beton karkas, cütdaşla inşa edilib, yerdən kürsülüdür. Buyurub evimizlə daha yaxından tanış olaq. Birinci mərtəbənin dəhlizi. Birinci mərtəbədə yerləşir qonaq otağı, mətbəx, sanitar qovşağı. Qonaq otağı ilə tanış olduq. Kombi xətləri çəkilib, radiatorlarla aparatın quraşdırılması qalır. Burada yerləşir evin mətbəxi, geniş mətbəxi var. Birinci mərtəbənin sanitar qovşağı. İkinci mərtəbənin dəhlizi. İkinci mərtəbədə yerləşir 3 yataq otağı, sanitar qovşağı və eyvanı. Ətraflı tanış olaq. Bir daha qeyd edirəm, Masazır qəsəbəsində yerləşir. Qazı suyu işığı daimidir, sənədi kupçadır. 86 min manata təklif olunur. Bu yataq otağından eyvana çıxışı var. Qiymətdə razılıq olacaq. Və sonuncu, üçüncü yataq otağı. İkinci mərtəbənin sanitar qovşağı.